Bunlar adicə bunlar. Bu mafiya milleti, xalqı bugünə qoymağa, bir də ki, çevriş eləməyə, Ali Baş Komandanımızı tələ qurmağa, onu yıxmağa və prezident keçməyə. Onu da keçə bilməz. Prezidentin arxasında belə xalq var. Məni ancaq qoyun oğurluğu adından evimdən çağırıb, Ağdamı polis rəisi, mayor Elçin, prokuror öldü getdi. Mən türmədən çıxan günü infarkt vurdu öldüdü. Əməliyyatçı, bir də zadın icranın muavini. Bana deyirdiler ki, Erməniyə keçiyinə parol vermişsən. Keçiyinə parol vermişsən. Keçiyinə nətər parol verir? Mənim keçiyim sizin kimi vicdansızdan qeyratlıdır. Bana bir litr süt verir, balalarım yeyir. Bir bala verir, bir bala verir. Onu satıp balalarıma ona veririm. Ama sizin kimi vicdansız, vicdanı, qeyratı satıp ancaq xalqı, milleti bugünə qoymuşsunuz. Bugünkü gündə də arxanızda kim durur? Kim durubdur arxanızdakı milletin xalqı bugünə qoydunuz? İndidəki qızara-qızara otobusu, siz orada heli oturmalı diyorsunuz. Siz işkəncədə olmalısınız. Necə ki, məni ayağımdan da asırdılar, ey banditizmi də. Bax, elə toka verir, ayağıma döyür. Sizi heylə döv, döyən kimi boynunuzu alarsınız. 2 il həbsdə, günahsız yeri həbsdə yatacağım, bana verilir işkəncələr, bir de dırnaqlarım çəkilib. Bak, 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 bu dırnaqlarım çəkilib. Başıma vurur, mən öldüm, sənə əlim qırılıb, elə elə bir de ekspres götürür, işimin içindədir. Ayağımın altına dövlər, deyə, çıxartmışam. İndi gedəcəm əməliyyata, sabah əməliyyat Gəncəyə yazıblar. 7000 pul istəyirlər. Mənim bir qəpiyim yox, mən nəyinə getməliyəm, məni bu günə qoydular. Mənim gözümü, qolumu, ayağımı bağlayırlar. Hamma səsini ancaq zadla, nə deyim, bəli, iskoçla qollarımı, ayağımı bağlayırlar. Bir də sarı şəlbeyinə gözümü, dizlərimin də altına şey bil yığıblar. Deyə hamısı ekspert götürür, bax, belə-belə yeri. Əmri verən bizim, dedim, rəisidir. Polis rəisi aparıb, əməliyyatçı aparıb, icranın mavini aparıb, prokuror öldü, oydu. Bir də ilkim var, hərbi prokuraturada müstəndiq işləyir. Vicdansız, bana vətən xaini verir, ilk dəfə işkəncə verən olur. Şikayətdə yazıb vermişəm, hələ onların heç birini dinləməyib.